Dəyərli vətənlər, Ukrayna-Rusiya savaşı ilə bağlı bəzi məlumatlar gəlib, onları sizlərlə bölüşmək istəyirəm. E, deməli, əvvəlcə bunu deyim ki, eyni zamanda Qara Qabağ ssenarisi necə idi? Yalnızdaddımı? Biz video paylaşdıq, hətta buna görə bizi söydünüz. Dediniz ki, 3000 tabut, 3000 bayraq, daha doğrusu 1005 tabut, 1005 bayraq, 3000-də 1005 o məlumatı paylaşmışdınız ki, sifariş elə. Buna görə bizi söydünüz. Və bu Rusiya savaşında da 45 min kisə kisə, kisə. Kisəmi yoxsa taubudmu bilmirəm. Əvəzindən sifariş elib Rusiya. Rusiya özü sifariş elib. Hətta e, bax bu günkü e, deməli məlumatlar arasında budur ki, hər də orada öləm rus əsgərlərinə e, belə deyim də, onlarla bağlı göstəriş verilib ki, elə ordacə hamısını bir yerdə toplayın, yandırın, gizdədirlər bax belə meytləri. Və deməli Putin 18-19 yaşlı uşaqları belə Ə, təlim adından, deyirsiz, təlimə gedirsiz, narahat olmayın, hamısını müharibiyə qırğına verir Putin. Məlumatlar arasında budur. İndi gəlirəm itki vermək barədə. İtki vermək barədə bu gün gördünüz ki, ə, ə, Putin açıqlama verir ki, ə, orduya dedi ki, o ə, deməli, nark komandanlara dövləti verməyin, dövləti öz əlinizə keçirin. Bu hamısı, bu hamısı Rusiyanın çox ciddi itki verməsi ilə bağlıdır. Məncə görə qoy niyyətsini də deyim, çünki Britaniya kəşfiyatı, Britaniya kəşfiyatı. Deməli, Ukraynalı döyüşçülər çox güclü təlimlər keçiblər. Bu məlumatlar arasında bunu da deyim. Çox güclü təlimlərin nəticəsidir və bilirsiniz ki, silahlardan da döyüşdən qabaq biz çox silahlar gətirirlər, yerləşdirirlər Ukraynaya ərazisinə. Deməli, Putin'in bu çıxışı, bu çıxışı dedi, "Xeyr itki verib. İnanın mənə, gizlədirlər." Həmin o cəsədləri yığıb bir yerə torbalara yandırırlar. İnanın, bu gün eee qalıb belə deyim də, qalıb gələn tərəf, üstün olan tərəf Ukraynadır və bu gün Putin məcbur olub dedi ki, e, o narkomanlara baş qoşmayın, dövlətə ələ keçirin və s. və elə xər. Və məcbur qaldı Çeçen, artıq 10 min Çeçen, 10 min də daldadır hazırlar. 10 min Çeçeni Ümidü yalnız ona qar qarşı qalibdir Putinin. İnanın, bu dəqiq 2 evdə partizan döyüşü gedir. Hətta balkonlardan cama bütün ıı, vətəndaşların əllərində silah var. Balkonlarda atışan kim, küçələrdə partizan döyüşü gedir buda. Putin bacarmır. Artıq Putin məğlub olubdur. O həmin o, indi baxıram bir məlumat əldə eləmişəm, Belarusda görüş təşkil olunub ki, Zelenski sadəcə Putin nüfuzunu itirməmək üçün belə eləyir. Məcbur olub şeyə gedəcək və Heç bir ərazi mərazi Ukrayna itirməyəcək. Və mən buradan o çeçenlərə səs sənim. 90-cı illərdə həmin o ruslar idi. Ukrayna tarixi yaxşı bilənlər bilir. Ukrayna qadın çeçen qadınlarını ruslar zorlamışdı. İndi siz o şərəfsiz ruslara mı gedib onlar tərəfdən vurulursunuz ha? Hə? Ay çeçenlər. Tarixi nə tez unuttunuz? Və bir də deməli dediyim kimi artıq Rusiya böyük bir itci verib son ümid yerini mülki insanlara silah atırlar. Mülki insanlara, obyektlərə silah atmaqdan məşğullar bir çox şəhərlərdə, Kharkovda və sair şəhərlərdə. Ən aşağı bir gün sonra baxacaqsınız. Artıq belə deyim də, Rusiya artıq diş çökübdü. Rusiya artıq diş çökübdü. Rusiyanı Ukrayna, Britaniyanın, mənim kimlərinsə köməkləyi ilə diş çökdürübdü. Bax buna əmin olun siz. Rusiya artıq bitib. Hələ hələ o sanksiyalar var ha, o sanksiyalar Oy oy, müharibəyə qoy bitsin bu döyüşlər. Ondan görə, ondan sonra görün nə olacaq.